Türkiyədə baş vermiş zəlzələ ilə bağlı əslində fevralın 3-də dünyaca məşhur zəlzələ mütəxəssisi Frank Hogerberg özünün sosial media hesabında məlumat paylaşmışdı. O paylaşımında qeyd etmişdi ki, gec ya tez Türkiyə, Yordaniya, Suriya və Livanda 7,5 bal gücündə zəlzələ olacaq. Onun bu paylaşımı 3 gün ərzində 5 milyona yaxın baxış toplayıb. Nə acı ki, zəlzələ mütəxəssisinin dediyi fikirlər özünü doğrultdu.